Salamlar. Hamımıza maraqlı olan suallardan biri də budur ki, bizim Wi-Fi-mizdən bizdən başqa kim istifadə edir? Qonşulardan kim qoşulub bizim Wi-Fi-mizə? Necə qoşulub? Kimlərdir? Bunun qarşısını necə alaq? Bunun qarşısını alaq deyəni, ya istifadə etdiyi bir şeyi qadağa qoya bilərik sadəcə, qurğunu. Bunun üçün girir İnternet Explorer-ə. Fərqi yoxdur İnternet Explorer-dimi, Google Chrome-dum, Mozilla Firefox-dumu. Fərqi yoxdur, hər hansı birinə giririk. Ünvan yerinə 192.168.0.1 yazırıq. Gələn pəncərədə admin və admin. Hər iki tərəfə yazırıq, iki tərəflərindən. Və qoşuluruq modemə. Sol ikincidən bezprovodnoy rejim. Bura qoşuluruq. Ən axırıncı statika bezprovodnoy rejimi. Bura giririk. Bu hal-hazırda mənim Wi-Fi-mə qoşulan qurğulardır. Bunlardan iki telefon, bir notebook və bir televizor. Məsələn, indi mən istəyir, necə edə bilərəm ki, onda bunlar qoşulsun və qoşula bilməsin və yaxud da ki, bunlar. Onun üçün, məsələn, elə etmək istəyirəm ki, məsələn, ancaq bu qurğular qoşulsun. Başqa heç kim mənim Wi-Fi-mə qoşula bilməsin. Bunun üçün girirəm, filtrasiya MAC adresi. Bura girdim. Burada Dabav Novi var. Həmin MAC ünvanları bura yazıram. Məsəl üçün. Bu televizordur. Bu MAC ünvanı kopyalayıram. Ctrl-C kopyaladım. Dabav Novi. MAC adres. Ctrl-V-ni bastıq. Smart TV. Saxlanır. Bu gəlib düşdü bura. Hələ ki, başqa heç nə etməyik. Yenidən. Yenidən burada olanlar, yox, bunu götürmüşük. Kopyaladıq, Ctrl-C. Yenidən gəl, davayıq, nə oluyor? Bu telefondur, Samsung telefonu. Artıq qədər eləmişəm, kəzbərləmişəm MAC ünvanlarını. Statistika. 74 isə şeydir. Etmişdirsən notebookdur. Bunu kopyaladıq. Hot Solution, hə. Davar etmə oluyor. HP, saxlanıyım. Yenidən gəldi bura. Azı 78. Bu isə mənim mobil telefonum. Bunu da əlavə edirik, bura siyahıya. Saxlayın, burada isə apisən yerinə istəyiniz adı yazırsınız ki, yəni o hansıdır. İndi burada bunları bu siyaha əlavə etdikdən sonra, məsələn, mən istəyirəm ki, ancaq bunlar qoşulsun, bunlardan başqa heç kim qoşulmasın. Və yaxud da ki, bunlar qoşula bilməsin. Yandırmamışdan qalıb, məsələn, buradan zapretli qoysanız, burada olanların heç biri sizin Wi-Fi-ə qoşula bilməyəcək. Ona görə də buradan rəzrişit edirik. Buradan sonra yandırmaq lazımdır. Rəzrişit elədikdən sonra ancaq bu siyahıda olanlar sizin Wi-Fi-nizə qoşula bilər. İlk öncə bunu baxın, hansını edirsiniz. Çünki mənə kimi sonra səhv edərsiniz. Nə komputer, nə televizor, nə telefonlar, heç biri qoşula bilmədi. Yenidən modemi reset eləmişəm. Yəni, bunları diqqətlə yoxlayın ki, səhv etmirsiniz. Yəni, buradan rəzrişit edirsiniz, yəni ancaq bunlar qoşula bilsin. Məsələn, qonşunun MAC adres ünvanını yazdınız bura, onu rəzrişit elədiniz və ancaq o qoşula biləcək. Yəni, siz evdən heç nəyə qoşula bilməyəcəksiniz, ancaq o qoşula biləcək. Elə səhvlər etməmək üçün, ilk öncə baxın, öz ünvanınızı yazdınız, rəzrişit qoysanız, ancaq bunlar qoşula biləcək. Zapredit edəsiniz, bunlardan başqa ham qoşula bilər. Onun yerdə ən yaxşısı, evdə olan qurğuları yazırsınız bura və bunlar rəzrişit edirsiniz və buradan sonra wiklişit yandırırsınız. Və salam. Hal-hazırda buradan ancaq mən evdəki bu 4 qurğu qoşula bilər.
Bunlardan başqa kim nə edirsin daha qoşula bilməz. Mənim modemimə. Bu qədər. Sağ olun.